Müdafiə Nazirliyinin hərbi hissələriyle tanışlığımız devam edir. Əsgər verişi komandası olarak bu dəfə yolumuzu en sayılı hərbi hissədən saldıq. Azərbaycan Respublikası Silahlı Qüvvələrinin quru qoşunlarına aid olan hərbi hissə öz profili üzrə fəaliyyət göstərərək döyüş tapşırıqlarının öhdəsindən məharətlə gəlir və şəxsi heyətinin yüksək vətənpərvərliyi ilə diqqəti cəlb edir. İyul 2020-ci il. Bu günlər Azərbaycanın tarixinin şanlı səhifələrindəndir. Üzərindən bir ildən artıq müddət keçdikdən sonra səfərimiz döyüşlərin getdiyi yerdən başladı. Yolları sıldırım ərazidən keçən Qaraqaya zirvəsinə çətinliklə də olsa gəlib çıxa bildik. Həmin əraziyə çatdıqda keçirdiyimiz fəxarət hissini isə sözlərlə ifadə etmək olmur. Artıq 2020-ci iyul döyüşlərindən bir ildən çox vaxt keçib. 2020-ci il təxminən iyulun 12 tarixlərində bax gördüyünüz bu ərazidə qızğın döyüşlər gedirdi. Lakin ancaq bu dəqiqələrdə burada igid əsgərlərimiz xidmət apardı. Əraziyə gəlib çatdıqda buranın necə bir strateji yüksəkliyi olduğunun və şəhid olan igidlərimizin Azərbaycanı necə bir təhlükədən qorduğunun bir daha şahidi olduq. Burada gedən döyüşlərin çətinliyini isə elə burada xidmət keçən və həmin döyüşlərdə iştirak edən hərbçimizin dilindən eşidək. Günorta radələrindən, düşmənin atıcı silahlarından döyüş mövqelərimizə atıcı silahlardan, sonra isə 60-82 120 mm-lərdən və yüksək iriçaplı artillerilərdən döyüş mövqələrimizi və Tovuz rayonunun sərhədi, yəni Ağdam, Dondar Quşcu, aşağı özsüzdü, yuxarı özsüzdü, Vadil kəndlərini ağır silahlardan atışa tutdular. Yuxarı komandanlığın tapşırığına əsasən mövqələrimiz qorundu, düşmən susturuldu və artillerilər qüvvələri və təxmini 100-ə yaxın düşmən əsgəri məhv edildi. Təxminən 2020-ci ilin iyul aylarında bir ildən çox müddətdə bax bu həmin bu ərazidə düşmənin o istiqamətdən atdığı mərmi nəticəsində bax generalımız və polkovnikimizlə bir yerdə 5 nəfər bu ərazidə şəhid olmuşdu. 2020-ci il iyul ayının 12-si təxminən günorta radələrində Ermənistan silahlı qüvvələrinin bölmələri mövqələrimizə atəş açmağa başladı. Mövqələrimizi tutmağa cəhd göstərdilər və yuxarı komandanlığından aldığımız əmrə əsasən düşmən cavab atəşindən susturuldu. Xeyli sayda itki verdilər, texnikaları məhv edildi, mövqələri, dayaq məntəqələri məhv edildi və həmin vaxtları rəhmətlik Polat Həşimov da bizlə bu mövqədə əsgərlərimlə, mənlə ciyin-ciyinə düşmənə qarşı vuruşdu. Polat Həşimov bizlə barabar bu mövqədə əsgərlərimə qürur verici sözlərlə ruhlandırmaq, yəni ruhlandırırdı əsgərləri. Ermənidən qorxmaq, düşməndən qorxmaq, çəkinmək lazım olmadığını onlara göstərirdi. Və özü də bizim yanımızda, daim arxamızda düşmənə qarşı necə qürurla durmağı, necə savaşmağı, xidmətin sirlərini, müşahidəni, nöqtələri, koordinatları təyin etmələri baş salırdı. Çəkiliş apardığımız zaman burada da bütün ön xətt postlarında olduğu kimi ölkə rəhbərliyi tərəfindən yaradılan yüksək şəraitin şahidi olduq. Bura ön xətt postlarından biri deyil, bax, müasir belə tikilib. Bura əşya anbarıdır, burada da əsgərlər üçün lazım olan hər bir şey var, təchiz olunub. Əsgərlərimiz burada istər corabı, istər dəsmalı. Keçək o bir otağı göstərim. Bura isə ərzaq otağıdır. Bax, burada düyüsü. Qış üçündə, yay üçündə hər bir normativ tutulub burada. Büyüsü, konservaları, yağı, pendiri, cemi, yumurtası, hər bir şey burada normaya uyğun təşkil olunub. Həmçinin bura isə burada yataq otağıdır. Yataq otağında da bax,
əskərlər üçün televizorla tutmuş, müasir yataq dəstərinə kimi qoyulub. Burada təbii ki, yeməkləri əskərlər özləri hazırlayır. Hazırda da nahar yeməyinə hazırlıq gedir. Salat hazırlayır və burada tuşonka pişirilir. Amma sizin bir şey nəzərinizə çatdırım ki, əskərliyin ən dadlı yeməklərindən biri bax elə bu yeməkdir. Qəhrəmanlarımızın tarix yazdığı ərazidə çəkilişlərimizi yekunlaşdırıb yollanırıq hərbi hissəyə. Nazirliyində istər əskərlərə, istər zabitlərə daim təlimlər, məşqlər keçirilməkdədir. Hal-hazırda da arxamda Müdafiə Nazirliyinin zabitlərinə, artilleriya zabitlərinə ixtisas məşqələsi üzrə təlimlər keçirilməkdədir. Son 6-7 il ərzində baş tutan döyüşlər zamanı qələbə qazanmağımızın səbəblərindən biri də hərbçilərimizin daima məşqələ və təlimlər keçməsidir. Elə hərbi hissədə olduğumuz zaman artilleriya divizyon komandiri və onların müavinlərinin ixtisas hazırlığı üzrə nəzarət kompleks məşqələrinin təşkili, hazırlanması və keçirilməsi təliminin şahidi olduq. Təlimin mövzusuna əsasən ilk olaraq artilleriya divizyonu təyin olunmuş istiqamət üzrə əraziyə kolonla yürüş edir. Daha sonra təyin olunmuş nöqtəyə çatan şəxsi heyət topları döyüşə vəziyyətinə gətirir. İstər 2020-ci ilin Tovuz döyüşlərində, istər vətən müharibəsində artilleriyaçılarımız böyük ustadlıq göstərdi. Bu ustadlığın əsas səbəblərindən biri isə təlimlərdir. Hal-hazırda da artilleriyaçılarımız, topçularımız belə təlimləri davam etdirməkdədir. 2021-ci ilin döyüş hazırlığı planına əsasən artilleriya divizyonunda artilleriya zabitləri ilə kompleks məşqələ keçirilmişdir. Şəxsiyyətin döyüş hazırlığı səviyyəsi, mənəvi psixoloji vəziyyəti yüksək səviyyədədir. Bütün bu təlimlər bir daha onu göstərdi ki, Azərbaycan ordusu 44 günlük zəfər müharibəsini, istər 44 günlük zəfər müharibəsində olsun, istər Tovuz döyüşləri zamanı, istər aprel döyüşləri olsun, bütün bunlarda ən yüksək nəticəni göstərərək 30 illik bir yolu 44 günə gətirədi. Cənab Ali Başkomandanımızın rəhbərliyi ilə Azərbaycan ordusu öz işğal altında olan torpaqlarını düşmən tapdağından azad etdi. Bizim hərbi hissəmizdə yaradılan müasir tələblərə uyğun olaraq yaradılmış şərait, şəxsiyyətin Azərbaycan milli mətbəxinə uyğun olaraq qidalanması,
təchizatı, bütün bunlar hamısı bizim dövlətimizin orduya olan qayğısının təcəssümüdür. Mən buradan fürsətdən istifadə edərək, buradan bütün xalqımıza özlərin minnətdarlığımı bildirirəm. İstər yenə deyirəm Tovuz döyüşlərində olsun, istər Aprel döyüşlərində olsun, istər Zəfər müharibəsində olsun, xalqımız hər zaman bizim yanımızda olmuşdur. Mən bütün şəxsiyyət adından onu bildirmək istəyirəm ki, biz Cənab Ali Baş Komandanın rəhbərliyi ilə bundan sonra onun verdiyi tapışıqları, verdiyi bütün əmrləri qanımızla, canımızla yerinə yetirməyə hər an hazırıq. Zamanı düşmənin hədəflərinin məhv edilməsi minatanlardan da həyata keçirilir. Hədəflərin dəqiqliyi ilə məhv edilməsində təlimlər təbii ki, böyük rol oynayır. İstər mərmilərin, istərsə də texnikanın sərfiyyatına qənaət edən Müdafiə Nazirliyi təlimləri artıq simulyatorlarda həyata keçirir. Elə biz də minatan manqasının simulyatorda keçdiyi məşğələ zamanı hədəfləri necə dəqiqliyi ilə vurduğunu şahid olduq. İstər vətən müharibəsində, istər aprel döyüşlərində, istər Tovuz döyüşlərində minatancılarımız böyük ustalıq həyata keçirdi. Bu ustalığın əsas səbəblərindən biri isə, bax belə, təlimlərin keçirilməsidir. Minatanlarda təlimlər həm əyani vasitələrlə, həm də bax belə, simulyatorlarla həyata keçirilir. Zamanı düşmən quru ilə yanaşı havadan da hücuma keçə bilər. Elə bu səbəbdən daima havadan gələ biləcək təhlükələrə qarşı təlimlər keçirilməkdədir. Ölkəmizin hava sərhədləri daim pozula bilər, yəni ki, qarşı tərəfdən hər hansısa təhlükə daim ola bilər. Bu təhlükə olduqda isə, bax, bu igidlərimiz həmən təhlükənin qarşısını almağa daim hazırdırlar. İstər 2020-ci il iyul hadisələri, istər vətən müharibəsi zamanı hava hücumuna müdafiə qüvvələri olaraq daim ölkəmizin hava sərhədlərini nəzarətdə saxladıq. Gördüyünüz kimi bu təlimlər düşmən tərəfindən gələ biləcək bütün manevrlərinin təhlükələrinin qarşısını almaq üçündür. Hava hücumuna müdafiə qüvvələri olaraq onu deyə bilərəm ki, düşmən tərəfindən gələ biləcək hər hansı bir təhlükənin, hər hansı bir maneənin qarşısını almağa daima hazırıq. Yoldaş əsgərlər, bugünkü ictimai siyasi hazırlıqdan məşqələrinin mövzusu Azərbaycan dövlətçiliyinin yaranma tarixi və inkişaf mərhələləridir. Bildiyimiz kimi, Azərbaycanda ilk dövlət qurumu Aratta dövlətidir. Bu Aratta dövləti eramızdan əvvəl 3-cü minillikdə yaranmışdır. Aratta dövləti əsgərlərin bilik və savadları təlim və məşğələlərlə yanaşı ictimai siyasi hazırlıqla da genişləndirilir. Bu sinif otağında keçirilən məşğələ də bunun bariz nümunəsidir. Hərbi hissələrdə olarkən çalışırıq sizə əsgərlərinin yeməkləri tanış eləyək. Mənim özümə də hətta maraqlı gəlir ki, həqiqətən də deyildiyi qədər yeməklər var, yoxsa yox və hər zamanda hərbi hissələrdə yeməklərin necə pişirildiyinə özüm baxıram, müşahidə edirəm. Bu dəfə də qərar aldım ki, indi olduğumuz hərbi hissədə yeməklərə baxım, görüm nə pişiriblər. Burada iki növ sup var. Sup qoyulub,
Yəni bu qapaqlar da nə üçün qoyulur bura? Onu da deyim sizə ki, yeməklər isti qalsın. Hal-hazırda indi əsgərlərimiz yeməyə gələcək. Əsgərlərə mütəmadi olaraq milli yeməklər də verilir. Bax, burada olduğum kimi, gördüyünüz kimi, bax, əsgərlərə kələm dolması pişirilib. Həmçinin burada düyü. Burada isə ət qıyması var. Bax, Ramin çək bunu yaxından. Həm də bir şey də nəzərinizə çatdırım ki, burada əsgərlərə mövsümə uyğun olaraq bax belə salatlar verilir. İstər tərəvə salatları, istərsə də turşular daim əsgərlərə yeməkdə təqdim olunur. Burada da bir şey nəzərindən qaçıb bax isti-isti təzə-təzə kompotlar verilir əsgərlərə. Demək olar ki, Müdafiə Nazirliyinin bütün hərbi hissələrində yeməkləri artıq ixtisaslaşmış mülki aşbazlar hazırlayır. Biz də apardığımız çəkiliş zamanı bir daha bunu gördük. Yeməklərin dadına gəldiyi isə bunu əsgərlərin dilindən eşitsək daha yaxşı olar. Əsgər Elmin Quliyev. Necə gedir əsgərlik? Əla, hər şey əladır. Yeməyimiz, içməyimiz hamısı əla keçir. Rəhsləmiz, böyük rəhsləmizdən bayaq keçik görürük. Öz komandırımızdan bayaq keçik görürük. Öz yoldaşlarımızın. Qaydımıza, birbirimizə, yoldaşın qarımıza qalırıq. Daim vətənimdə sıqan mərd olmalıyıq. Vətənimdə sıqan hazıram. Öz ana vətənimdə təcanım verir, əsirəməyəcəm. Çəkiliş apardığımız zaman bir daha şahid olduq ki, igidlərimiz xidmətdə olduğu zaman biz öz yerimizdə rahat yaşaya bilərik. Artıq çəkilişlərimiz yekunlaşmaq üzrədir. Növbə gəlib çatıb növbətə əsgər ailəsini sevindirməyə. Komandir, əsgərimiz necə əsgərdir, kimdir, nəçidir? Deməli, əsgər Əlibəyev Şamil Məqsədoğlu artilleriya divizyonunda xidmət etdiyi müddət ərzində özünü həm nizam intizam baxımından, həm döyüş hazırlığı baxımından, həm ictimai siyasi hazırlıq məşqələrində yüksək nəticə əldə edən hərbi qulluqçularımızdan biridir. Əsgər Şamil Əlibəyev 2020-ci il iyul hadisələri zamanı Tovuz döyüşlərində yüksək nəticə əldə eləmişdir və bunun nəticəsi olaraq hərbi hissə komandalığı tərəfindən nümunəvi məruziyyətlə mükafatlandırılmışdır. Çox gözəl. Mən hərbi hissə komandalığı tərəfindən təqdim olunan məruziyyət biletimi və hərbi vəsiqəsini əsgərə öz ailəsinə mən təqdim edəcəm. Çox sağ olun. Oldu, çox sağ olun, təşəkkürlər. Artıq gəlib çatmışıq əsgərimizin evinə, yedə görə evdə kim var? Kimsə var? Salam əleyküm. Necə çıxın? Rauf Tagin evi buradır. Hə, çox gözəl. Evdədir özü? Haradadır? Çağırmaq olar? Uzaqda ölsə bir dənə çağırardır. Bir sənədli rubrika hazırlayır o. Onunla bağlı kampaniyamız da olacaq, hədiyə təqdim edəcək. İndi gəlsinlər, bir iki söz var, onu deyim. Nədir, soram, verəcəm də hədiyəm. Qoyun da nənə gəlsin bir dənə. Asıqan, biz ARB televiziyasından gəlmişik. Asıqa, siz də gəlin bura. Siz də Rauf dayın yerinə sizi çəkərik. Biz deməli sənədli rubrika hazırlayırıq, sənədli film kimi. Həm kampaniyada, həm də rubrikadır. Əsgərlər haqqında çəkirik sənədli filmi. Sizin nəvəviz, biz bilirik ki, orada xidmətdə olub, həmən döyüşlər vaxtı da orada xidmət edib. Böyük fədakarlıq göstərib orada. İndi biz də həmən əsgərlər, tək sizin nəvəviz yoxdur, 3-4 nəfər əsgər var, onlar haqqında çəkirik bu sənədli filmi. Sizin də nəvəviz orada idi sizin. Tozlu, heç nə, yaxşı ixtirdi. Döyüşlər vaxtı oradaydı, amma tez getdi. Bunlar gedib bir 10 neçə gündən başlamış döyüşlər. Atırlar dedi, nə bilim indi özləri də nətəri, özlə topçuydu. Nə bilim, çox məlumat vermirdi sözün açığı. Soruşanda, ay dedəm, səsini belə eşidirsəm deyəndə deyirdi ki, elə suallar verməsən. Yəni ki, nə təhərir? Olmaq vermiyordu oradan, heç bir. Hər şey yaxşıdır, yaxşı olacaqdır. Yaxşıdır, narahat olmuyor.
Aha, elə deyir. Ümumiyyətlə, döyüşlərdən sonra gəlib evə, yoxsa? Ha, Otpuskaya gəlmişdi, döyüşlər, bu Qarabağ döyüşü qutarandan sonra gəlmişdi Otpuskaya. Gəlin bura, zəhmət olmasa. Gəl, gəl, xala, gəl. Əslində siz götürməliydiniz də, indi. Gəli, bax, bu da sizə hədiyəmiz. Deməli, biz hərbi televiziyasının əsgər verilişindən gəlmişik. Biz bunların hərbi hissəsində çəkilişdə idik. Çəkiliş vaxtı bizim deməli, hər dəfə bir çalışıq bir əsgər ailəsini sevindirək. Bu dəfə də sizin ailə oldu. Deməli, nümunəvi əsgər olduğuna görə Şamilə 5 günlük məzuniyyət. Bu onun 5 günlük məzuniyyət kağızı, bu da onun hərbi bileti. Necədir, xoşunuza gəldi. Çox, çox sağ olun. Allah çox razı olsun. Gəlin qonağımız olun. Bu nə qədər vaxt görmürdü? Aprel'də gəlmişdi də. Hər dəfə gedəndə hərbi hissələrdən bir nəfəri çalışır evlərinə gətirək, sürpriz eləyək, ailəsini sevindirək. Sizin də nəvəviz nümunəvi əsgər olduğuna görə qərara alındı ki, sizin nəvəvizi göndərsin. Bu səfər Əlibəyovlar ailəsini sevindirdi. Düzdür, bu səfər əsgərimizin nənəsi ilə babasına təqdim etdi. Odur ki, əsgər verilişinə baxmağı unutmayın, növbəti sevinən əsgər ailəsi sizin ailə ola bilər.